Bugün noyabr ayının 23-də doğma qaxımızda yenə Kürmükəba bayramını qeyd eləmək üçün toplaşmışıq. Bilirsiniz ki, hər il may ayının 6-sında və noyabr ayının 23-də qax rayonunda bizim üçün doğma olan, əziz olan Kürmükəba bayramını qeyd edirik və qaxda yaşayan bütün insanlar dini, milli mənsubiyyətindən asılı olmayaraq hər bir kəs bu bayramı birlikdə qeyd edir. Mən də ənənəmizə sadiq qalaraq hər dəfə Kürmükəba bayramını qeyd eləmək üçün sizlə qax rayonuna gəlirəm və burada mənə doğma, əziz olan insanlarla birlikdə bu bayramı qeyd edirik. Kürmükəba bayramı bizim üçün dostluq, qardaşlıq, bərabərlik və birgə yaşayış rəmzidir və Azərbaycanımız bütün dünyada bilirsiniz ki, multikulturalizmin, birgə yaşayışın vətəni kimi tanınır və doğma qaxımızda bu multikulturalizmin tam mərkəzidir. Bilirsiniz ki, qax rayonunda bir çox xalqlar yaşayırlar, qardaşlıq, bərabərlik, sülh və barış şəraitində yaşayırlar və bu da bizim milli sərvətimizdir, zənginliyimizdir və bugün noyabr ayının 23-də səhər saatlarından başlayaraq qaxda yerləşən bu Kürmük məbədinə minlərlə insan axışır, birlikdə bu bayramı qeyd edirlər, dualar edirlər, müxtəlif dini mərasimlərdə iştirak edirlər, şamlar yandırırlar və biz də bütün inanclı insanlara, bütün bu bayrama inanan insanlara hörmət və izzət əlaməti olaraq bugün qalxdayıq. Kürmükəba bayramını birlikdə qeyd edirik. Xalqımız üçün, vətənimiz üçün, dövlətimiz üçün, doğma qaxımız üçün dualar edirik. Mən inanıram ki, bu bayram bizim üçün qardaşlıq və dostluğun, bərabərliyin simvoluna çevriləcək və sevinirəm ki, bu bayram təkcə Qax rayonunda deyil, bütün Şimal-Qərb regionunda, ümumiyyətlə, ölkəmizin hüdudlarından kənarda qeyd olunur və məhz bu bayramı qeyd eləmək üçün qonşu Gürcüstandan və digər ölkələrdən doğma qaxımıza çox sayılı qonaqlar, inanclı insanlar gəlirlər. Mən bir daha Kürmükəba bayramı münasibətilə bütün insanları, qaxılarımızı ürəkdən təbrik edirəm. Allah bu dostluğumuzu, bərabərliyimizi, qardaşlığımızı pozmasın. Hamımıza hörmətlə, sevgilərlə, bu bayramı mübarək edirəm.